həkim resepti olmadan buraxılan dərman vasitələrinin, tibbi təyinatlı texnikanın, müalicə, profilaktika, diagnostika və reabilitasiya metodlarının reklamlarının, sifarişi zamanı reklam vericilər tərəfindən hansı sənədlər təqdim edilməlidir? Həkim resepti olmadan buraxılan dərman vasitələrinin, tibbi təyinatlı texnikanın, müalicə, profilaktika, diagnostika və reabilitasiya metodlarının reklamlarının sifarişi zamanı reklam verici tərəfindən reklamı hazırlayan və yayımlayan şəxslərin tələbi əsasında tibbi təyinatlı texnikanın müalicə, profilaktika, diagnostika və reabilitasiya metodlarının müvafiq qaydada akkreditasiya edilmiş, uyğunluğu qiymətləndirən qurum tərəfindən verilmiş sertifikat, dərman vasitəsinin dövlət qeydiyyatına alınmasını təsdiq edən qeydiyyat vəsiqəsi, dərman vasitəsindən istifadəyə dair təlimat, təlimatda dərman vasitəsinin buraxılması qaydası göstərilmədiyi hallarda müvafiq məlumat olan sənəd, mənşə sertifikatı, reklamda istinad olunduqda tədqiqatların nəticələrini təsdiq edən sənədlərin sürətləri təqdim olunmalıdır.